Dünya ədəbiyyatının ən tanınmış simalarından biri olan dahi şair və mütəfəkkir Nizami Gəncəvinin irsi Bakıda keçirilən beynəlxalq konfransda müzakirə olundu. Nizami mədəni irsinin müasir dövrdə interpretasiyası mövzusuna həsr edilmiş tədbirdə qeyd olundu ki, onun 5 ölməz poeması dünya ədəbiyyatına tamamilə yeni bir səs, yeni nəfəs gətirib. Nizami yaradıcılığı daim tədqiq olunmalı və təbliğ edilməlidir. Nizami elə dahilərdəndir ki, bizim inkişafımızda böyük yeri var və rolu var. Və hətta ona baxışlar dəyişəndə də bu hesab eləyin ki, millətin identikliyinə də təsir göstərə bilər. Ona görə mütləq Nizami kimi dahiləri öyrənmək lazımdır. Bu həm böyük şairdir, həm böyük mütəfəkkirdir. Demək ki, filosofdur. Bu konfransın keçirməsi bir tərəfdən bizə imkan verir ki, xarici alimlərdən diskussiyalar aparaq, öz baxışlarımızı dəqiqləşdirək. O biri tərəfdən bizim mədəniyyətimizə də böyük təsiri var. Toplantıda müxtəlif ölkələrdən olan alim və tədqiqatçılar Nizami yaradıcılığının digər sənətçilərə ilham verdiyini bildirdilər. Hətta Romeo və Cülietta poemasının məhz Leyli və Məcnun dastanı əsasında yazılması haqqında ehtimalların səsləndiyi də xatırladıldı. Faktlar göstərir ki, müasir sənət adamları da Nizaminin yaradıcılığından bəhrələnirlər. Fransız şairi Aragon Elzanın Gözləri adlı məşhur şeiri məhz Nizaminin Leylisinə həsr etdiyini bildirib. Digər maraqlı faktlar da var. Günümüzün ən önəmli rock şarkıcılarından Eric Clapton'ın Leyla deyə bir şarkısı var və Leyla və onun gibi aşk şarkıları o albümdə yer alan bütün dünyaya mal olmuş və Eric Clapton anlatıyor ki, bu Nizami Gəncəvi'dən esinlenerek yazılmış. Hatta onun albümünün içinde şiirler bölümünde Ben Seninim diye bir şiir var, I Am Yours. O da çok ünlü bir şarkıdır. Onun sözleri Eric Clapton ve Nizami yazıyor. Asırlar sonra Nizami nasıl günümüzde bir kültürel miras olarak tekrar canlanıyor? Konfransda Nizami şünaslıq sahəsində aparılan tədqiqat işlərindən də danışıldı. Dünyanın müxtəlif elm mərkəzlərinin aparıcı mütəxəssisləri çıxış edərək, Nizami yaradıcılığında izlənən motivlər, arxetiplər və təkrarlanan mədəniyyətlər mövzusunda mühasirələrlə çıxış etdilər. Müxtəlif xalqların ortaq dəyərlər xəzinəsi adlandırılan Nizami yaradıcılığına müasir multikulturalizm kontekstində də yanaşıldı. I have worked on the poet Nizami for 25 years. Mən 25 ildir Nizami yaradıcılığını tədqiq edirəm. Hələ Belçikada təhsil aldığım dövrlərdə, tələbəlik vaxtı özüm üçün bu dahi şairi kəşf etmişəm. Onun əsərləri, təsvirləri mənə inanılmaz, izah edilməz bir təsir bağışlayıb. Nizami böyük şair, dahi mütəfəkkirdir. Fikrimcə, Nizaminin əsərlərinin nəinki mənim işimə, həmçinin həyatıma da böyük təsiri olub. Bu dahi sənətçi bütün dövrlər üçün müasir olan, aktuallığını qoruyan əsərlər yazıb. Konfrans panel sessiyalarından işini davam etdirdi. Çıxışlarda qeyd olundu ki, Nizami dialoqu təfəkkür tərzi kimi təqdim edən şairdir. Onun əsərlərində demokratik dövlət quruluşu prinsipləri təbliğ olunub. Daim ədalət nəzəriyyəsi ilə poetikanın vəhdəti yer tapıb. Nizami mədəni irsinin müasir dövrdə interpretasiyası mövzusunda konfrans işini sabah yekunlaşdıracaq. Fərəz Sabirqızı, Firuz Rəhimov, CBC.